Bu gün Muxtar Respublikada üzümçülük inkişaf ettirilir. Bu sahədə qəbul olunmuş dövlət proqramlarının icrası diqqətdə saxlanılır. Babər rayonunun Nehrəm qəsəbəsində fəaliyyət göstərən Sumqala üzümçülük təsərrüfatı da fəaliyyətini genişləndirir. Qeyd edək ki, təsərrüfat 2015-ci ildə yaradılıb. Burada yerli və xarici süfrə üzüm sortları becərilir. Ümumi ərazisi 220 hektar olan üzüm bağından hər il 1500 tondan artıq məhsul götürülür. Yığılan məhsul burada çeşidlənir və soyuducu anbarlara yığılır. Bu məhsullar yerli tələbatı ödəməklə yanaşı xaricə ixrac olunur. Eyni zamanda Muxtar Respublikada yerləşən hərbi hissələrə də pay olaraq göndərilir. Bu ildə təsərrüfatın məhsulları hərbi hissələrə təhvil verilir. Bu münasibətlə əskərlərlə keçirilən görüşdə baş aqronom İskəndər Abdullayev Muxtar Respublikada sahibkarlığa göstərilən diqqət və qayğıdan bəhs edib, əskərlərə sovqat verilməsini yüksək qiymətləndirib. Zabit polkovnik leytinat İlkin Nəzirov Xalq Ordu həmrəyliyindən danışıb göstərilən diqqət və qayğıya görə minnətdarlıq edib. Biz hər zaman bayramlarda və əlamətdar günlərdə ordu xadiminliyinə şahid oluruq. Təkcə bu günlərdə deyil, digər günlərdə də bizimlə görüşlər keçildi və sovqatlar verildi. Həlbisələdə bizim üçün hər zəruri şərtlərlə yaradılır. Biz bilirik ki, ordumuzun arxasında bütün Azərbaycan xalqı dayanır. Xalqımız əmin edir ki, torpaqlarımızın keşində ayiqsa filmə təparacaq. Azərbaycan Respublikasının xidmətidir. Gədəli dək üzümçülüyü təsərrüfatında yetişdirilən 17 ton üzüm Əlahiddə Ümumqoşun Ordusuna, Naxtəvan Əlahiddə Sərhəd Diviziyasına, həmçinin Naxtəvan Muxtar Respublikası Fövqəladə Hallar Nazirliyinin Mülki Müdafiə Alayına və Daxili Qoşunların Naxtəvan Əlahiddə Əməliyyat Briqadasına təhvil verilib. Turapəzadə Elnur Ətahirpərviz Akverdiyev xəbərlər.